müəllimin, Davud Qurbanov adına 5 cəsinin şagirdi Aylin Bəkirova. Gəlişinlə qurtulubdur bu vətən, sən oldun bu xalqa ümid və güvən, sən oldun dar gündə köməyə yetən, ulu bir sərkərdə, ulu bir öndər, ucaltdı hər yerdə bayrağımızı, yazdı tarixə az sanımızı, tanıtdı dünyada varlığımızı, ulu bir sərkərdə, ulu bir öndər. Hara baxırsan sən nişanələri, özündən sonraki abidələri, bizləri tərk etmir xatirələri, ulu bir sərkərdə, ulu bir öndər.